Uyandığınız zaman biraz əvvəl yaşadıqlarınızın yuxu olduğunu anlayarsınız. Bəs hal-hazırda yuxuda olmadığınızı, gerçək bir həyat yaşadığınızı hardan bilirsiniz? İllər uzunu bu düzdür, bu səhvdir şəklində çoxlu qaydalar öyrənmişsiniz və həyatınızı bu qaydalar əsasında qurmuşsunuz. Bu qaydaların və öyrəndiklərinizin hipnotik təsiri o qədər güclü olub ki, onların içərisində yanlış öyrəndiklərinizin olmasına ehtimal belə verməmişsiniz. İstədiyiniz sərvətə, rahatlığa və ya mövqeyə çatmağa mane olanların məhz öyrəndikləriniz olduğunu bilirdinizmi? Gerçəkliyinizin əzbərlərindən qurtarmağın yolu ayılmaqdır. Oyanış kampaniyasından faydalanaraq ecazkar NAT diploma dəyişim proqramında iştirak edəcək və özdəyər gücləndirmə workshopunu hədiyyə qazanacaqsınız. İnsanın istədiyini əldə etməməyinin ən böyük səbəbi ona layiq olmadığını təyin edən dəyərsizlik inanclarıdır. Bundan əlavə hədiyyə olaraq məndən özəl seans alacaqsınız və sürətli dəyişim gerçəkləşəcək. Oyanış kampaniyasının möcüzəvi təsirini həyatınız boyu yaşayacaqsınız. İçinizdəki dahini oyadın.